Ülkemizde şirin su ehtiyatları olduqca azdır və biz bu göstəriciyə görə Cənubi Qafqazın ən kasıb ölkəsi hesab olunuruq. Çay şəbəkəsinin hər kvadrat kilometrində şirin su ehtiyatı 0,36 litr təşkil edir ki, bu da Cənubi Qafqazın digər ölkələri ilə müqayisədə 2 dəfə azdır. Ancaq bəzi bölgələrdə su kanalizasiya sistemlərinin müasir standartlara cavab verməməsi içməli suyun israf olunması ilə nəticələnir ki, bu da problemin daha da aktuallaşmasına səbəb olur. Bölgələrdə bəzi içməli su kranları var ki, bu kranlara aidiyyatı qurumlar tərəfindən nəzarət olunur. Hətta kranların bağlanma çarlarının olmaması 24 saat suların boşuna axması ilə nəticələnir. Məsələn, Yevlaqda içməli su qızla bərabər hesab olunur. Sakinlər Kürün suyu çirkli olduğundan məcburən bu arteziyan bulaqlarına üz tutmalı olurlar. Kür suyu lilli gəlir, içmək olmur. Bir dəfə yağış yağdı, təmiz olur palçıq, su. Heç bir şey deyilə bilmək, həmin su, heç su da deyil, heç paltar yumağa da yaramır o. Məcburiyyət qarşısında işmirik də, biz onu gedib kimimizin pulu ilə gətirdirik o suyu. Niyə artizan suyuna istifadə edirik? Hardan alım artizanı? Harda var artizan? Deyil, göstər yenən ki, Yevlaqda birdən artizan var. Maşınla da falan var, arabanla da falan var. Gün ərzində neçə litr su aparırsınız şimdi? Hər gün gəlirəm, bir gün gedirəm, səhər bir də gəlirəm. Bizə içməli su verilmir. Qapılara. Biz də məcbur oluruq 3 kilometr, 4 kilometr o yandan gəlib burada açıdan su yapar. Orada da, burada da millətlər əziyyət çəkir, çox əziyyət çəkir. Yəni, tələbatımızı ödəmir. Rayonda içməli su problemi ancaq ümumi şəkildə yeni su kanalizasiya sistemi çəkildikdən sonra həll oluna bilər. Ona görə də sakinlərin bu bulaqların suyuna artıq dərəcədə ehtiyacı var. Bu çətinliklərin qarşısını almaq üçün bir neçə yerlərdə bulaqlar ictimai binaların həyətində daha çox ki, əhali istifadə edir. Orada bulaqların mövcuddur və ona bir şərait yaratmışıq ki, o bulaqlar işləsin. Çünki oradan hər bir adam, belə deyək, siz şəhərdə görürsünüz, bizdə insanlar qablarını doldururlar. Şəkildə də yaşayış binalarının qarşısında su kranları haqqı ödənilmədən istifadə olunur. Ümumilikdə rayonda 77 belə su kranı mövcuddur. Əslində, kranların qoyulma məqsədi ondan ibarətdir ki, yay aylarında binaların yuxarı mərtəbələrində problem yaşanmasın. Ancaq bəzi sakinlərin diqqətsizliyi, kranların bağlanmaması burada da israfçılığı qaçılmaz edir. Binaların qabağına su kranları quraşdırılsa da, amma heç kim nəzarət eləmir, açıq qoyurlar və bu da su sərfiyyatına axıb getməsinə səbəb olur. Buna bir tədbir görürsə, yaxşı olar. Kratları qoydular, heç kim onu üstündə durmur. Elə açırlar, buraxırlar, su yerə axır, qışqırırıq, deyir, qay uşaq bağlayın, bağlamırlar. Onların başında kran olmalıdır, bağlanmalıdır. Buna görə, yəni ki, dövlət pul alır, sayğı qoyur? Xeyr, alınmıydı, alınmıydı. Bu cür bulaqlara sayğac sistemi tətbiq olunmadığından hələlik nəzarət qeyri-mümkün hal alıb. Artıq 3-cü mərhələsi başlayacaq yeni su sisteminin çəkilməsi layihəsində bu cür bulaqların əksəriyyətinin ləğvi nəzərdə tutulub. Mövcud olan bulaqlara isə sayğaclar quraşdırılacaq. Yol kranlarına günə kimi biz heç bir vəsait yığmamışıq. Mütləq yeni sistem təşkil olunandan sonra əgər həmən ərazidə yol kranı vacibsə, buna sayğac qoyulacaq. Həmən yol kranına neçə adam istifadə edirsə, abunə istifadə edirsə, o qeydiyyata götürüləcək və onlardan vəsait toplanacaq. Nə qədər cəhd eləsək də, nə qədər durursaq da bu faktdır. Bu faktı danmaq olmaz. Yenə də əhaliyə çatan suyun tərkibində müəyyən dərəcə bulanıqlıq olur. Bax, bu bulanıqların nəticəsində biz hamıya heç də sayğac qoya bilmirik. Əslində, içməli suyun israfı problemi bütün ölkə ərazisində yaşanır. Bunun qarşısını almaq isə yalnız sakinlərin öz insafına qalır. Nəzərə alsaq ki, əksər ölkələrdə şirin su qıtlığı yaşanır. 1 milyard insan bundan əziyyət çəkir, onda bu məsələyə nə qədər diqqətlə yanaşmalı olduğumuz daha aydın olar.